Salam, inisiativdə xoş gördük. 8 fevral bu saat olan xəbər buraxılışını təqdim edirik. Rusiya sülh məramlıları Azərbaycanın işğaldan azad olunmuş əraziləri arasında humanitar yüklərin tranzitini təmin etməyə davam edir. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, sosial obyekt və yaşayış evlərinin enerji və su təminatı sistemlərini bərpa etmək üçün humanitar yardım mərkəzinin KAMAZ markalı 20 hərbi avtomobili və onları müşahidə edən 5 avtomobildən ibarət ikinci kolonnası Kəlbəcər rayonunun 150 tondan çox tikinti materialı çatdırıb. Kolonnanın marşrutu Suqovşan və Vəng yaşayış məntəqələrindən keçib. Yardım çatdırılması Azərbaycan, Rusiya və Ermənistan arasında ötən il noyabrın 10-unda imzalanmış üçtərəfli bəyanata əsasən gerçəkləşdirilir. Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi bir sıra tərəfdaş ölkələrdə regional enerji təchizatı təhlükəsizliyinin, etibarlılığının və səmərəliliyinin artırılmasına yönəlmiş proqram həyata keçirməyə planlaşdırır. Russian Today xəbər verir ki, göstərilən məqsədlərə enerji aktivlərinin inkişafına investisiya layihəsi çərçivəsində çatmaq nəzərdə tutulur. Enerji sektorunun istilik və enerji istehsalı məsələləri, elektrik enerjisinin ötürülməsi və paylanması şəbəkələri, bərpa olunan enerji mənbələri, su təchizatı və sanitariya infrastrukturu da daxil olmaqla bütün sahələrinə investisiyaları dəstəkləyərək müəyyən edilmiş hədəflərə çatmaq planlaşdırılır. Əhəmiyyətli investisiya tələb edən infrastruktur təkliflərinə xüsusi diqqət yetirilməsi təklif olunur. Kvadratçılar enerji sektorundakı investisiya layihələrinin əhatə dairəsini aşağıdakı ölkələrdə müəyyənləşdirməlidirlər. Azərbaycan, Albaniya, Ermənistan, Bosniya və Hersegovina, Gürcüstan, Kosova, Moldova, Şimali Makedoniya, Serbiya və Ukrayna bu işin ABŞ biznesi texnologiyası üçün bazarlar açmasına kömək edəcəyi vurgulanır. Eyni zamanda agentlikdən bildirilib ki, Avropa və Avrasiya bölgələrindəki tərəfdaşlar ölkələr əsasən Rusiyadan neft və qaz ithalından asılıdırlar. Bu səbəbdən bu dövlətlərin enerji sektoruna yatırılan investisiyalar Amerikalı mütəxəssislərin fikrincə tədarükün təhlükəsizliyi və etibarlığının yüksəldilməsi birbaşa təsir göstərəcək və siyasi müdaxilənin qarşısında həssaslığı azaldacaq. Qeyd edək ki, 2020-ci ildə ABŞ Rusiyanın Avropa bazarındakı mövqeyini zəiflətmək və yanacaq tədarükünü şaxələndirmək üçün Avropa İttifaqı ilə tərəfdaş dövlətlər arasında əməkdaşlığı genişləndirmək planlaşdırdığını açıqlamışdı. Bundan əlavə, ABŞ Dövlət Departamenti Şimal Axını 2 qaz kəmərinin tamamlanmasını izləyəcəyini və lazım gələrsə sanksiya tətbiq olunması məsələsinə baxacağını bildirmişdi. Fevralın 4-də Füzuli rayon sakini Şahin Quliyev rayon polis şöbəsinə müraciət edərək qardaşı Mehman Quliyevin, rayon sakinləri İlqar Əhmədovun və Müstəqim Ələskərovun itkin düşmələri barədə məlumat verib. Cəbrayıl rayon prokurorluğundan bildirib ki, məlumat əsasında aparılmış ilkin araşdırmalarla fevralın 7-sində İlqar Əhmədova məxsus VAZ-2106 markalı 99NH623 dövlət qeydiyyat nişanlı avtomobilin Cəbrayıl rayonunun işğaldan azad edilmiş Nüzgar kəndi ərazisində tank əleyhinə minaya düşərək partlaması müəyyən olunub. Faktla bağlı rayon prokurorluğun əməkdaşları tərəfindən hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə 1988-ci il təvəllüdlü Mehman Quliyevin meyiti aşkar olunub. Hazırda digər şəxslərin yerinin müəyyənləşdirilməsi istiqamətində zəruri tədbirlərin həyata keçirilməsi davam etdirilir. Son günlər sosial şəbəkələrdə, eləcə də bir sıra kütləvi informasiya vasitələrində Bakı metropolitenində sərnişin daşıma fəaliyyətinin fevral ayının 15-dən bərpa olunması ilə bağlı həqiqətə uyğun olmayan məlumatlar yayılır. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən trendə verilən məlumatda bildirilir ki, bununla əlaqədar Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah hələ heç bir qərar verilir. Məlumat üçün onu da əlavə edirik ki, Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti yalnız Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlar əsasında tənzimlənir. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyəti kütləvi informasiya vasitələrindən bununla bağlı məlumatları yayarkən, həmçinin geniş ictimaiyyətdən yalnız rəsmi mənbələrin məlumatlarına istinad etmələrini xahiş edir.
Təbib koronavirusa yoluxmuş şəxslərin peyvənd olunmasının nəzərdə tutulub-tutulmayacağını aydınlıq gətirib. Təbibdən bildirilib ki, koronavirusa yoluxan şəxslər ilkin mərhələdə risk qrupu hesab edilmir. 6 aydan sonra tibbi cəhətdən qandakı anticisimlərin zəiflədiyi nəzərə alınaraq, vətəndaş vaksinasiya strategiyasında nəzərdə tutulan risk qrupuna aiddirsə peyvənd olunur. Bugündən Azərbaycanın şəhər və rayonlarında yerləşən layihə tutumu və şagird sıxlığı təhsilçilər arasında fiziki məsafəni gözləməyə imkan verən ümumi təhsil müəssisələrində 1-9-cu siniflərdə həftədə 5 dəfə olmaqla tədris başlayır. Layihə tutumu və şagird sıxlığı təhsilçilər arasında fiziki məsafəni gözləməyə imkan verməyən ümumi təhsil müəssisələrində isə tədris 1-9-cu siniflərdə həftədə 3 dəfə olacaq. Bugün həmçinin Təhsil Nazirliyinin tabeliyində fəaliyyət göstərən müstəqil tədris binası və əlverişli maddi-texniki bazası dərnək üzvləri arasında fiziki məsafəni gözləməyə imkan verən Uşaq-Gənclər İnkişaf Mərkəzlərində aşağı yaş qruplarında dərnək məşğələləri həftədə 2 dəfə olmaqla ənənəvi formada keçiriləcək. Qeyd edək ki, fevralın 15-dən məktəbə qədər təhsil müəssisələri, uşaq bağçaları açılır. Eyni zamanda Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda yerləşən ümumi təhsil ibtidai təhsil səviyyəsində 1-4-cü siniflərdə həftədə 3 dəfə, ümumi orta təhsil səviyyəsində 5-9-cu siniflərdə həftədə 2 dəfə olmaqla bərpa olunacaq. Həmçinin xüsusi məktəblər 1-9-cu siniflərdə həftədə 5 dəfə olmaqla tədrisini davam etdirəcək. Eləcə də ali və orta ixtisas təhsili və peşə təhsili müəssisələrində praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə və təhsil alanların fiziki iştirakını tələb edən fənlərin və mövzuların əvvəlcədən müəyyən edilmiş cədvəllər üzrə tədrisi ənənəvi formada bərpa olunacaq. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Gözünüzdən müğayət olun, görüşərik.